gün Avrasiya 2-ci Dünya Müharibəsindən sonra faktiki olarak en turbulent dövrünü yaşayır. Vəziyyətin daha dramatik inkişafının qarşısını almağın yeganə yolu isə diyaloqdur. Bakı növbəti dəfə beyin mərkəzlərini bir araya gətirərək çıxış yolları axtarışına ev sahibliyi edir. 350-dən artıq qonağın iştirakı ilə parçalanmış dünyanın bərpası mövzusunda 11-ci Bakı Global Forumu məhz buna hesablanıb. Forum, open-minded forum. It's very important, open-minded. Global Bakı Forumu fikirlere açık bir platformadır. Müxtəlif fikirlere meydan verilmesi çok vacibdir. Global institutlar bu tedbirde çok yaxşı formada təmsil olunur. En esas odur ki, biz global səviyyədə nə baş verdiğini burada anlaya hiss edə bilirik. Bura müzakirələr yeridir. İnsanlar en müxtəlif emosiyalarla qatılırlar. Dünyada yalnız bir həqiqət yoxdur. Çünkü her bir milletin, her bir fərdin öz maraqları var. Sadece maraq değil, hem de talidir. Ona göre de bu hakikaten de global formada bir araya geldiğimiz forumdur. Gün geçtikçe Bakı Forumu bütün dünyayı kapsıyor. Mesela burada Afrikalı misafirler, yani iştirakçılar artmıştır. Burada mesela bu sefer Çin'den gelen heyetin çok önemli olduğunu görüyoruz. Değişik ülkelerden, kıtalardan gelen nümayendeler aktif bir halde dün akşam önemli bir gece toplantısı yaptık. Mən çox təsirlənmişəm. Azərbaycana ilk dəfə gəlmişəm və ölkəni inkişaf etmiş, təmiz və çox qonaqpərvər gördüm. Bu forum kifayət qədər vacibdir, çünki inkişafın müxtəlif sahələrində qlobal liderləri bir araya gətirir. Mən dünyada, xüsusilə Afrikada təhlükəsizliklə bağlı narahatlıq baxımından buradayım. Afrikadakı təhlükəsizlik problemlerini ve diğer mövzuları necə həll edəcəyimizi, məsələn, dünyaya sülhün gəlməsi kimi mövzularda bütün liderlerin fikrini dinləmək istəyirəm. Liderlerin Bakıda toplanması çok güzeldir. Bu çok vacib forumda. Çünkü siz dünyanın liderlerini, hakikaten öz ölkələrinin lideri olmuş insanları, hökumət başçılarını, nazirleri ve beynəlxalq təşkilatların üzvlərini bir araya getirirsiniz. Xüsusən də dünyanın bir çox dəyişikliklərdən, çətinliklərdən keçdiyi bir vaxtda bu tədbirin təşkili mühümdür. Geopolitik bir problemimiz var ki, getdikcə mürəkkəbləşir. Biz Ukraynada, Qəzzada müharibə görürük. Necə birlikdə işləyə, dünyaya sülhü necə gətirə biləcəyimizi müzakirə etməliyik. Haqqında çox danışdığımız ikinci mühüm problem iqlim dəyişikliyidir. Xüsusilə COP29 Bakıda keçiriləcək. İqlim dəyişikliyi ilə bağlı COP28 zirvə toplantısı keçirmişik və hələ də hədəflərimizə çatmırıq. Buna görə də iqlim üçün fərqli şəkildə nə edə bilərik deyə özümüzdən soruşmalıyıq. Prezident Əliyev, zat əlləri, xanımlar və cənablar. Mənim adım İsmail Sərəgəldindir. Mən Nizami Gəncəvi Beynəlxalq Mərkəzin həmsədriyəm və mən sizin hamınızı 11-ci Qlobal Bakı Forumda salamlayıram. Biz bölünmüş dünyanın düzeldilmesi altında görüşürük. Dünya həqiqətən bölünür. Ciddi çağrışlar her yerdədir. Əslində biz təhlükənin hökm sürdüyü vaxta görüşürük. Lakin bizim görüş həmçinin vədlər dövründə də təsadüf edir. Təhdidlər ətrafdadır. Yeni dünya düzümü yarandığı bir dövrdə böyük güclər formalaşmış düzümün quruluşunu parçalayır və mövcud sülh və təhlükəsizlik qaydalarının dəyişdirilməsi prosesinə cəlb olunurlar. Yenidən ayağa qalxan Rusiya, BMT-nin baş
Assambleyasının əks səslərinə məhəl qoymayaraq Ukraynada dağıdıcı müharibəyə başlayıb. Oktyabrın 7-sində Həmasın törətdiyi dəhşətli hücumdan sonra Qəzzadakı müharibəyə gəldikdə dünya qəti şəkildə humanitar xarakterli atəşkəsi tələb edir. Lakin ondan imtina edən İsrail ABŞ tərəfindən dəstəklənir. Münaqişələr Afrikanın bir çox hissəsini çaynağına alıb. Haiti xaos doğuran zorakılıq məngənəsinə düşüb. Cinayətkarlığın zorakılığı əksər Latin Amerikası ölkələrində bəlaya çevrilir. Müharibələr dünyanın çox hissəsində gedir. Dövlətlərdə sabit milli idarəçiliyi sual altına çəkən və hər hansı immiqrasiya növünü mənfi təsir edən etnik, dini və siyasi ayrıcı xətlər bir çox qatları təşkil edir. Bu, hazırda qaçqın və məcburi köçkünlərin sayı hətta 100 milyonu keçdiyi halda baş verir. Nəhəng Amerikanın böyük kölgəsi göstərir ki, onun dərindən parçalanmış siyasəti ayrıcı xətlərin daimi yenidən çəkilməsi ilə müşahidə olunan tektonik platformalardan ibarət bu dünyada hər hansı ardıcıl iştirakə olan inamı artıdır. Bununla yanaşı, gücü artan Çin, formalaşan yeni dünya düzümündə haqlı olaraq əsas rol oynamağa çalışır. Dünya özünün qəbul etdiyi dayanıqlı inkişaf yolunda uğursuz olmaqla yanaşı təhdidlər artır. İqlim dəyişmələri, biomüxtəlifliyin göz pozulmasından tutmuş, qiymətli su ehtiyatlarının qeyri-düzgün idarə olunmasına qədər qlobal çağırışlar bütün bəşəriyyəti əhatə edir. Dünyanı bürümüş pandemiyadan yenicə çıxdığımız dövrdə növbəti belə hadisəyə hazır olmaq üçün heç bir dərs götürmədik. Qlobal çağırışlar qlobal cavab tədbirlərini tələb edir. Lakin biz eyni zamanda elm, texnologiya və innovasiya sahəsində inanılmaz inqilabın astanasındayıq. Süni zəkə hazırda hər şeyi təsir göstərir. O, bütün sahələrdə innovasiya tempini sürətləndirir və bütün növ mürəkkəb problemlərin həllinə yardım edir. İKT inqilabı yeni biologiya sahəsində yeni inqilaba müşahidə olunur. Elm, texnologiya, innovasiya yönələn yeniləşmə prosesi elmin perspektivlərini qavramağa, konkret olaraq xəstəliklərin müalicəsi, acılığa qarşı mübarizə, təbiətə ahəngdar olacaq inkişafımızın yenidən müəyyən edilməsi, layiqli iş yerləri, özünü ifadə üçün miqyasının yaradılması kimi məsələləri anlamağa yardım edir. Biz həmin eyni texnologiyaları təkcə dağıdıcı və məhvedici tərəflərinə diqqət yetirməli deyilik. Zat əlləri xanımlar və cənablar, Global Bakı Forumu məxsusi təcrübəyə və müdrikliyə malik, fərqli rəyləri söyləyən tanınmış insanların bir araya gətirən unikal azadlıq məkanıdır və orada onlar təhdidləri azaltmaq və vədləri həyata keçirmək üçün bütün həmin məsələlərlə bağlı öz fikirlərini müzakirə edə bilərlər. Bütün bu və ya digər məsələləri müzakirə etmək, söhbətlərdə ümum bəşəri dəyərlərə sadiq olmaq, arqumentlərdə rasionallığı göstərmək üçün imkan yaranır və onlar öz müdrikliyinə əsaslanaraq bilik və təcrübələrini təsdiq edir. Ümid edirik ki, həmin müzakirələrin nəticələri təhlillərə imkan yaradacaq və qarşıda gələn BMT-nin gələcək samitini və bu ilin sonunda COP29 görüşlərindəki müzakirələri zənginləşdirəcəkdir və cənab prezident Əliyev ev sahibliyi edəcəkdir həmin tədbirə. Beləliklə, Qlobal Bakı Forumunun başlama məqsədi ilə mən sözü şərəf və iftixar hissi ilə Zat Əlləri prezident İlham Əliyevə verirəm. Zat Əlləri, buyurun. Çox təşəkkür edirəm. Hörmətli xanımlar və cənablar, hörmətli qonaqlar, Azərbaycana xoş gəlmisiniz. Sizin hamınızı bugün burada illər əvvəl qlobal miqyasda aparıcı beynəlxalq konfranslardan birinə çevrilmiş ənənəvi forumda görməkdən məmnunam. Hesab edirəm ki, Bakı Qlobal Forumu artıq Davos Dünya İqtisadi Forumu, Münxin Təhlükəsizlik Konferansı kimi aparıcı beynəlxalq forumlarla bir cərgədədir. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin potensialı və iştirakçıların siyasi baxımından da biz görürük ki, hər il Bakıda keçirilən müzakirələr müxtəlif mühüm beynəlxalq məsələləri daha yaxşı anlamağa imkan verir. Dünya sürətlə dəyişir. Əfsuslar olsun ki, yeni qeyri-sabitlik və qarşıdurma ocaqları meydana çıxır. Ötən ilin martında müzakirə etdiklərimizlə bugün müzakirə etdiklərimizi müqayisə etsək, nəzərə çarpan dəyişikliklər görərik. Burada geosiyasi dəyişikliklər baş verir. Ona görə də qlobal əhəmiyyət kəsb edən məsələləri həll etmək üçün
Bugün dünyanın həqiqətən də Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin üzvlərinin və iştirakçılarının təcrübəsinə, biliyinə, onların dövlət hökumət başçıları və xarici işlər nazirləri kimi təcrübəsinə ehtiyac var. Bu dəfə zənnimcə iştirakçıların sayı rekord həddədir. 11-ci forumda 68 ölkədən 400-dən çox qonaq iştirak edir. Biz coğrafiyanı da genişləndirmişik və qonaqlarımız arasında burada 40-dan çox hazırki və sabiq dövlət və hökumət başçısı var. Bu, həqiqətən də forumun nəhəng intellektual potensialına dəlalət edir. Dünən mən Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin idarə heyətinin üzvləri ilə görüşdüm. Biz bir çox məsələlər ətrafında çox yaxşı və səmimi müzakirələr apardıq. Bizim forumdan əvvəl görüşlərimiz artıq yaxşı bir ənənəyə çevrilibdir. Dünən mən bir daha idarə heyətinin üzvlərinə, fəaliyyətlərinə görə minnətdarlığımı bildirdim. Çünki il boyunca Nizami Gəncəvi Beynəlxalq Mərkəzi qlobal gündəlikdə duran ən mühüm məsələləri dünyanın müxtəlif yerlərində qərar qəbul edənlərin diqqətinə çatdırmaq üçün böyük işlər görür. Mən bir daha şəxsən Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədirlərinə, xanım Vicky Freiberg'a və cənab Sergeldinə, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinə verdikləri davamlı tövbəyə görə, həmsədirlər kimi mükəmməl fəaliyyətlərinə görə minnətdarlığımı bildirmək istərdim. Onlar çox özəl şəxsiyyətlərdən ibarət, həqiqətən güclü heyət yaratmağa və mərkəzin fəaliyyətini nəticəyə yönəlmiş, bugün qlobal miqyasda böyük hörmətə malik beynəlxalq QHT kimi qurmağa nail olublar. Qeyd etdiyim kimi, ötən görüşümüzdən bu yana dünyada, eləcə də regionumuzda çox hadisələr baş verib. Regionumuzdakı dəyişikliklər lokal xarakterli kimi görünə bilər. Əslində isə onların daha geniş fəsadları var. Çünki bir il bundan əvvəl burada görüşümüzdən bu yana baş verən əsas geosiyasi dəyişiklik Azərbaycanın ərazi bütövlüyü və suverenliyinin tam bərpasıdır. Bu, həqiqətən də çox ciddi geosiyasi dəyişiklikdir və bu fikrimcə həll olunmayan kimi görünən münaqişələrin həllinə çox müsbət təsir göstərəcək. Uzun illər ərzində biz münaqişənin sülh yolu ilə həllini tapmaq üçün fəaliyyət göstərdik. İllər ərzində, o cümlədən 2-ci Qarabağ müharibəsindən əvvəl hər il burada keçirdiyimiz görüşlərdə biz hər zaman ədalətsizlik, işğal, beynəlxalq hüququn pozulması, BMT Təhlükəsizlik Şurasının qətnamələrinə əmin olunmaması barədə danışırdıq və bu barədə danışmağa davam edirik. Çünki bu məsələnin beynəlxalq ictimaiyyətin diqqət mərkəzində olmasını istəyirdik. Biz ədalətin zəfər çalmasını arzulayırdıq. Əfsuslar olsun ki, bu sülh yolu ilə baş vermədi. Keçmiş Minsk qrupunun 28 illik fəaliyyəti ərzində nəticə sıfıra bərabər oldu. İndi biz keçmişə nəzərə salıb, 28 ilin necə keçdiyini təhlil edəndə tam əmin ola bilirik ki, Minsk qrupunun başlıca məqsədi münaqişəni həll etmək deyil, onu dondurmaq, Ermənistan işğalını əbədiləşdirmək və bizim işğalla barışmalı olduğumuzun qaçılmazlığı barədə bizimlə danışıqlar aparmaqdan ibarət olub. Münaqişənin sülh yolu ilə həll olunmamasının əsas səbəbi bu və əlbəttə ki, Ermənistan ardıcıl hökumətlərinin 90-cı illərin əvvəllərindən başlayaraq bugünə kimi müxtəlif hökumətlərin
qeyri-konstruktiv mövqeydi. Dünyanın aparıcı paytlaqlarından bizə mütəmadi olaraq göndərilən başqa bir mesajlar da var idi ki, münaqişənin hərbi yolla həlli yoxdur. Sual verdik, yaxşı, biz bununla razılaşa bilərik. Bəs alternativ nədən ibarətdir? Əgər alternativ işğalla barışmaq, bizim beynəlxalq səviyyədə tanınan ərazilərimizin təqribən 20%-ində separatçı rejimin mövcudluğu ilə razılaşmaqdırsa, bu bizim razılaşa biləcəyimiz məsələ deyil. Biz bir halda hərbi yolla həllin olmadığı ilə razılaşa bilərik ki, siz Minsk qrupunun həmsədrləri, dünyanın aparıcı ölkələri, BMT Təhlükəsi Şurasının daimi üzvləri Ermənistanın işğalçı qüvvələrini bizim torpaqlarımızdan geri çəkilməyə məcbur edəsiniz. Siz özünüz Ermənistan qoşunlarının Azərbaycan ərazilərindən dəlxan və qeyd şərtsiz çıxarılmasını tələb edən BMT Təhlükəsi Şurasının 4 qətnaməsini qəbul edənlər, bu qətnamələrə əməl olunmasını təmin etməlisiniz. Əks halda, münaqişə heç vaxt həll olunmayacaq. Əfsuslar olsun ki, bizim münaqişənin sülh yolu ilə həllini tapmaq istiqamətində bütün cəhdlərimiz uğursuz oldu, səbəbini isə mən artıq izah etdim. Beləliklə, münaqişənin hərbi siyasi yolla həlli faktiki olaraq göstərir ki, sülhə nail olmaq üçün bəzən hərbi variantdan istifadə edilməlidir. Və indi baş verən də məhz budur. İndi biz Ermənistanla heç vaxt olmadığımız qədər sülhə yaxınıq. Cənubi Qafqazın müstəqillik tarixində heç vaxt sülh bu qədər yaxın olmayıb. Və bu, ikinci Qarabağ müharibəsinin nəticəsidir. Bu, bizim ötən ilin sentyabrında 24 saatdan da az vaxt ərzində həyata keçirdiyimiz antiterror əməliyyatının nəticəsidir ki, Azərbaycanda separatçılığa bir dəfəlik son qoyduq və suverenliyimiz və ərazi bütövlüyümüzü bərpa etdik. Məhz buna görə, son 3-4 il ərzində Azərbaycanda baş verənlərin təkcə lokal xarakter daşıyan bir məsələ olmadığını deyirəm. Bunun artıq çox müsbət təsiri var və söhbət təkcə Cənubi Qafqazdakı vəziyyətdən getmir. Hesab edirəm ki, bu həll olunmayan kimi görünən münaqişələrin həlli üçün bir model olaraq istifadə edilə bilər. Lakin ən başlıca məsələ əlbəttə ki, beynəlxalq hüququn alilik prinsipinin tətbiq olunmasıdır. Beynəlxalq hüquq normaları bizim tərəfimizdə idi. Azərbaycan qeyri-qanuni işğala, etnik təmizləməyə və soyqırıma məruz qalmışdır. Bütün bunlar hamıya yaxşı məlum olan tarixi faktlardır. Biz ədaləti və beynəlxalq hüququ özümüz bərpa etdik. Bizə heç kəs kömək etmədi. Biz bunu özümüz etdik. Biz güclü siyasi iradə və eyni zamanda potensialı nümayiş etdirdik. Çünki güclü hərbi potensial və xalqın birliyi olmasa, yalnız güclü siyasi iradə uğura aparmayacaq. Beləliklə, bütün amillərin vəhdəti, iqtisadi imkanlarımız, maliyyə imkanlarımız, müdafiə potensialımız, hərbi quruluşlarımızın təlimi, Birləşmiş Millətlər Təşkilatı, ATƏT, Qoşulmama Hərəkatı, İslam Əməkləşdiq Təşkilatı və digərləri kimi bütün aparıcı beynəlxalq təşkilatların dəstəkləmələri Azərbaycanın ərazi bütövlüyü ilə bağlı mövqeyini tam dəstəkləyirdi və bu aktiv və proaktiv xarici siyasətin yürülməsinə imkan verdi. Hərbi yolla münaqişənin həllindən qaçmaq mümkün idi mi? Bəli, dünən biz idarə heyətinin üzvləri ilə bu məsələni geniş müzakirə etdik və mən azacıq olaraq pərdə arxası məqamları onlarla bölüşdüm. 2018-ci ildə Ermənistan hökumətində dəyişiklik baş verəndə razılığa gəlmək imkan var idi və yeni Ermənistan hökuməti bizi əmin etdi ki, onlar beynəlxalq hüquqa uyğun davranacaq
və əraziləri geri qaytaracaq. Bizim belə gözləntilərimiz var idi və əgər o vaxtı Ermənistan yeni hökuməti indiki kimi davransaydı, onda suverenliyimizin güc yolu ilə bərpa edilməsinə ehtiyac qalmazdı. Lakin əfsuslar olsun ki, 2019-cu ildə Ermənistanın yeni rəhbərliyi Azərbaycanın separatçılarla danışıqlar aparmalı, sülh müqaviləsinin əsasını təşkil edən bu vaxta kimi razılaşdırılmış bütün məsələlər sıfırlanmalıdır və hər şey yenidən başlanmalıdır. Ermənistan işğal olunmuş ərazilərin bir santimetrini belə qaytarmayacaq kimi tamamilə qəbul edilməz təkliflər irəli sürdü. Bundan əlavə, Ermənistan başnazirin məşhur Qarabağ Ermənistandır şüarı səsləndi. Birincisi, bu beynəlxalq hüquqa tamamilə zidd idi və ikincisi, bizim torpaqları əbədi saxlayacağını hesab edən ölkə üçün həddindən artıq iddialı bir hərəkət idi. Beləliklə, biz 2020-ci ilin sentyabr-noyabr aylarında onlara dərs vermək məcburiyyətində qaldıq və hesab etdik ki, bu dərs onlara kifayət edəcək və onlar başa düşəcəklər ki, xarici qüvvələrə güvənərək başqa ölkənin torpaqlarını işğal altında saxlamağın vaxtı artıq bitib. Son 3-4 ildə sülhə nail olmaq imkanı var idimi? Bəli, var idi. Bunun üçün Ermənistan sülh müqaviləsinin tərəfimizdən hazırlanmış layihəsinə konstruktiv yanaşmalı və bu sülh müqaviləsinə dırnaqarası Dağlıq Qarabağ Respublikasının statusunun daxil edilməsi üzərində israr etməməli idi. Birincisi, belə bir respublika mövcud deyil idi. O ancaq onların yuxularında və mifologiyasında mövcud idi. İkincisi isə, bizim mövqeyimiz yenə də beynəlxalq hüquqa uyğun idi. Dövlətlərarası sazişlərdə daxili siyasət məsələləri yer almamalıdır. 10 noyabr 2020-ci ildə Ermənistanın imzalamaq məcburiyyətində olduğu kapitulyasiya aktına əsasən, onlar o zaman bizim nəzarətimizdə olmayan Qarabağın qalan ərazilərindən işğalçı qüvvələrini çıxarmaq öhdəliyini üzərinə götürdülər. Lakin 3 il ərzində onlar bunu etmədilər. Onlar nəinki 15 minlik hərbi kontingentini ərazidən çıxarmadı. İkinci Qarabağ müharibəsindən sonra kommunikasiya yolları üzərində nəzarətimizin olmadığından faydalanaraq silah, mina və sursatları qaçaqmalçılıq yolu ilə Qarabağa göndərildi. Kommunikasiya yolları üzərində nəzarət bizə keçdikdən sonra buna son qoyuldu. Buna baxmayaraq, sonuncu antiterror əməliyyatı zamanı bizim ağır texnika və zirehli maşınlar da daxil olmaqla məhv etdiyimiz və qənimət götürdüyümüz hərbi sursatların dəyəri 1 milyard dollara yaxın idi. İkinci Qarabağ müharibəsi zamanı hərbi qənimətlər və məhv edilmiş texnikanın və sursatın dəyəri 5 milyard dollara yaxın idi və sual edilir ki, Ermənistan bütün bu pulu haradan alır? Əlbəttə, aydındır ki, bizə qarşı istifadə edilən bütün silahlar onlara təmənnasız verilmişdir. İndi isə Qarabağ məsələsi öz həllini tapıbdır. Biz sülhə çox yaxınıq. Bu bizim düşüncəmizdir və Azərbaycan sülh prosesini davam etdirməyə hazırdır. Hər iki ölkənin xarici işlər nazirləri səviyyəsində görüşlər artıq bərpa olunub və indi biz düşünürük ki, sülhə nail olmaq mümkündür. Biz bunu istəyirik, biz tarixi ədaləti və beynəlxalq hüququ bərpa etmişik və indi regionda düşmənçiliyə son qoymağın vaxtı çatıb. Diqqətinizə çatdırmaq istədiyim bir məsələ bizim antiterror əməliyyatı ilə bağlı beynəlxalq reaksiyadır.
Əksər hallarda bu reaksiya tamamilə adekvat idi. Beynəlxalq birlik, müxtəlif ölkə və beynəlxalq təşkilatlar öz ictimai açıqlamalarında, habelə bizimlə pərdə arxası təmaslarda qeyd edirdilər ki, onlar bizim bunu etmək məcburiyyətində qaldığımızı anlayırlar. Və anlayırlar ki, antiterror əməliyyatından öncə Ermənistan iki qırmızı xəttimizi keçib və ümumilikdə beynəlxalq birliyin buna reaksiyası tamamilə müsbət olmuşdur. Bəzi təfərrüatları, sentyabrın əvvəlində nələrin baş verdiyi və antiterror əməliyyatının niyə sentyabrda həyata keçirilməsi haqqında sizə məlumat vermək istəyirəm. Sentyabrın əvvəlində Ermənistanın baş naziri separatçı rejimi dırnaqarası müstəqillik günü münasibəti ilə təbrik məktubu göndərdi. Biz bunu gözləmirdik və bu bizim üçün mənfi bir sürpriz oldu. Çünki Ermənistanın həmin baş naziri 2022-ci ildə Praqadakı görüşdə ictimai şəkildə Azərbaycanın ərazi bütövlüyünü tanımışdır və bir neçə dəfə Ermənistanın Azərbaycana qarşı ərazi iddialarının olmadığını vurğulamışdır. Yaxşı, o zaman bu təbrik nəyə lazım idi? Bu təbrik separatçılara ünvanlanmışdı və bu, Azərbaycanın suverenliyinin pozulması idi. Tamamilə ziddiyyətli və qəbul edilməz hərəkət idi. Daha sonra, sentyabrın 9-unda, dediyim kimi, yalnız müəyyən insanların xülyalarında mövcud olan dırnaqarası Dağlıq Qarabağ Respublikası prezident seçkiləri təşkil etdi və bu da növbəti qırmızı xəttidir. Beləliklə, bu bizim son həddimiz idi və antiterror əməliyyatının həyata keçirilməsinə səbəb oldu. Bu əməliyyat bir neçə saat davam etdi və 23 saatdan sonra separatçılar təslim oldu. Mülki əhali arasında itki olmadı və separatçılar təslim olan kimi biz əməliyyatı dayandırdıq və bu həmin tarixçənin sonudur. Burada beynəlxalq reaksiya haqqında danışarkən mən bir ölkənin mövqeyini təəssüflə qeyd etməliyəm. Bu mövqe beynəlxalq ictimaiyyətin yanaşması ilə tamamilə ziddiyyət təşkil edir. Bu ölkə Fransadır. Mən buna olduqca təəssüf edirəm, çünki 90-cı illərin əvvəlindən Azərbaycan və Fransa arasında münasibətlər müsbət istiqamətdə inkişaf edirdi, çox sayılı yüksək səviyyəli səfərlər baş tutmuşdu, biznes sayəsində fəal təmaslar var idi. İki ölkənin 13 şəhəri digəri ilə qardaşlaşma münasibətlərinə malik idi. Lakin Fransa hökumətinin 2-ci Qarabağ müharibəsinə və antiterror əməliyyatına münasibəti tamamilə qeyri-adekvat oldu. Onlar tərəfindən bu məsələlərin BMT Təhlükəsizlik Şurasına çıxarılmasına və Azərbaycana qarşı sanksiyaların tətbiq edilməsinə 5 dəfə cəhd edildi. Yəni, etmədiyimiz bir əmələ görə biz beynəlxalq hüquqa zidd olan hər hansı addım atmamışıq. 5 cəhdin hər biri uğursuz oldu, çünki Təhlükəsizlik Şurasının digər üzvləri bunu dəstəkləmədi. Daha sonra Avropa İttifaqı çərçivəsində Azərbaycana qarşı sanksiyaların tətbiqinə bir neçə cəhd edildi, həmin cəhdlərdə uğursuz oldu, çünki Avropa İttifaqı ölkələrinin əksəriyyəti bunu dəstəkləmədi. Təəssüflər olsun ki, bundan sonra baş verənləri normal şəkildə dərk etmək mümkün deyil. Fransada Azərbaycanın şəhərlərinin biri ilə qardaşlaşmış Evian şəhərində vandalizm aktı baş verdi. Azərbaycan şairəsi Natəvanın heykəli vandalizmə məruz qaldı. Sizə həmin heykəli, üzərindəki qırmızı boyanı və
heykəlin qırılmış burnunu təsvir edən şəkilləri göstərmək istəyirəm. Bu hadisə Fransada baş verdi və buna səbəb BMT Təhlükəsizlik Şurası və Avropa İttifaqında Azərbaycanı cəzalandırmaq cəhdlərinin uğursuz olması idi. Bu hadisədən sonra hakimiyyət orqanları boyanı yumaq və heykəli bərpa etmək əvəzinə onu sadəcə bir parçaya büktülər və heykəl belə bükülmüş vəziyyətdə bir və ya iki ay qaldı. Vandalizmi dayandırmaqla bağlı bu ölkədəki səfirliyimiz və digər kanallarla Fransa hakimiyyət orqanlarına və Evian şəhərinin meriyasına müraciətlər edildi. Çünki heykəlin belə bükülmüş vəziyyətdə saxlanılması və hətta bu boyanın belə yuyulmasına cəhdin edilməməsi özü vandalizm aktı idi. Nə Fransa hökuməti, nə də Evian meriyasının rəsmiləri tərəfindən buna heç bir reaksiya verilmədi. Belə olan halda biz israr etdik ki, bu heykəl oradan təxliyə edilsin. Çünki bunu özümüzə təhqir hesab etdik. Bu bizi alçaltmaq deməkdir. Bir çox hallarda özünü mənəvi lider kimi qələmə verən Fransa kimi bir ölkədə belə hallar qəbul edilməzdir. Heykəlin Evian şəhərindən Parisdəki Azərbaycan Mədəniyyət Mərkəzinin qarşısında olan baxçaya təxliyə edilməsinə belə bizə bir neçə ay lazım oldu və hazırda Natəvanın heykəli oradadır. Bu, suverenliyimizi bərpa etdiyimizdən sonra üzləşdiklərimizin bir nümunəsidir. Bu, ikili standartların göstəricisidir. Ukraynaya ərazi bütövlüyünü bərpa etməyə kömək üçün qoşun göndərəcəyini bəyan edən Fransa, öz ərazi bütövlüyünü bərpa etmiş Azərbaycanı cəzalandırmağa çalışır. Sizinlə dünən ətraflı şəkildə müzakirə etdiyimiz daha bir mövzunu diqqətinizə çatdırmaq istərdim. Bu da COP29-dur. Biz əminik ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi hazırlıq işləri və tədbirin keçirilməsi zamanı Azərbaycanın fəal tərəfdaşı olacaqdır. COP29-un Azərbaycanda keçirilməsi, Azərbaycanın yaşıl keçidlə bağlı səylərinin qəbul edilməsidir, tanınmasıdır. Dəfələrlə ictimai bəyanatlarda da dediyim kimi, neft və qaz sərvətlərinə sahib olmağımız faktı bizim günahımız deyil və biz buna görə tənqid edilməməliyik. Hesab edirəm ki, bizi tənqid etməyə cəhd edənlər və bu qlobal tədbirə ev sahibliyi etmək şərəfinə bizi layiq görənləri tənqid edənlər. Anlamalıdırlar ki, bizim niyyətimiz iqlim məsələlərinə tövbə verməkdir və artıq yaşıl keçidlə bağlı bütün gördüyümüz işlərin praktiki nəticələri var. Ötən ilin oktyabrında biz 230 megavat gücündə Qafqaz və Mərkəzi Asiya regionunun ən böyük günəş elektrik stansiyasının açılışını etdik, daha iki stansiya ilə bağlı hazırlıq və tikinti işləri gedir. Biz 2030-cu ilədək 5000 megavat bərpa olunan enerji istehsalı potensialına malik olmağı hədəfləyirik. Bu, tamamilə real hədəfdir, çünki bunun üçün çoxsaylı müqavilələr və anlaşma memorandumları artıq imzalanıb. Hazırda biz Xəzər dənizindən Qara dəniz və Avropaya qədər uzanacaq yaşıl enerji elektrik kabelinin inşası ilə fəal şəkildə məşğuluq və həmin layihənin texniki əsaslandırılması demək olar ki, hazırdır. Beləliklə, COP29 birincisi bizə onu nümayiş etdirməyə imkan verəcəkdir ki, müstəqil yaşayan və heç kəsdən asılı olmayan bir ölkə uğurla inkişaf edə bilər. Bu həm də Azərbaycanın son 30 ildə apardığı düzgün siyasəti nümayiş etdirir. Praktiki nöqtəyi nəzərdən isə bu bizim üçün həmrəyliyə tövbə vermək fürsəti olacaq. Çünki bizim 4 illik sədirliyimiz nəticəsində 120 üzvlə BMT-dən sonra ikinci ən böyük beynəlxalq təhsil olan
Qoşulma məhərəkatında xüsusi abhava yarandı. Avropa İttifaqının 900 ilə Azərbaycan strateji tərəfdaşlığa dair bəyanlarını imzalayıb. Biz 50-dən çox ölkəni birləşdirən İslam Əməkdaşlığı Təşkilatının üzvüyük. Yəni biz müxtəlif ölkələri bir araya gətirmək imkanına malikik və bugün iqlim məsələlərin həll edilməsi üçün məhz buna ehtiyac var. Bilirəm ki, gərgin proqramınız var və bundan artıq vaxtınızı almaq istəmirəm. Çıxışımın sonunda bir daha bizimlə birlikdə burada olan bütün iştirakçılara, xüsusilə də Nizami Gəncəvi Beynəlxalq Mərkəzinə təşəkkürüm bildirir və foruma uğurlar arzu edirəm. Sağ olun. Təşəkkür edirəm, cənab prezident. İndi isə sözü Nizami Gəncəvi Beynəlxalq Mərkəzin həmsədri, Latviyanın sabiq prezidenti Vaira Viki Freybergə'ə verirəm. Zat-ı aliləri, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, Zat-ı aliləri, ölkə prezidentləri və sabiq prezidentlər, sabiq və fəaliyyətdə olan hökumət başçıları, xanımlar və cənablar, hörmətli qonaqlar, Nizami Gəncəvi Mərkəzinin dostları. Çıxışımın əvvəlində, son 11 il ərzində bu Bakı forumlarında geniş dünya auditoriyasına göstərdiyi səmimi qonaqpərvərliyə görə Prezident İlham Əliyevə təşəkkürümü ifadə etmək istəyirəm. Biz bu toplantılarda tam əməkdaşlıq etmişik və bu tədbirlərimizdə sayı artmaqda olan qonaqları qəbul etməyə hazırıq. Onların hamısı xoş gəlib. Hamının öz fikirlərini, əziyyət çəkdiyi ağrıları və dözdüyü haqsızlıqları bölüşmək imkanı olacaq. Birlikdə biz bizi narahat edən ümumi bir məsələni müzakirə edəcəyik. Bir çox şəkildə həqiqətən parçalanmış və bölünmüş dünyanı və bu çatları ən azından azalda biləcək və ya aradan qaldıra biləcək yolları və insan fəaliyyətini müzakirə edəcək. Ötən il burada Bakıda keçirilmiş sonuncu forumdan bəri xəbər kanallarını və ictimai medianı izləyəndə çox pis xəbərlərin şahidi olmuşuq. Lakin haqqında yaxşı xəbərlər olan yerlər də var və onlardan biri də Prezident Əliyevin elə indi bizə haqqında bəhs etdiyi məsələdir. Azərbaycan dünyada nadir ölkələrdəndir ki, harada uzun müddət davam edən 28 il ərzində dondurulmuş münaqişəyə nəhayət ki, son qoyulub. Söhbət qonşu ölkə tərəfindən beynəlxalq hüquqa zidd olaraq əraziləri qeyri-qanuni işğal olunmuş ölkənin öz ərazilərini qaytarması, öz ərazi bütövlüyünü və ona məxsus olan torpaqlar üzərində suverenliyinin bərpa etməsindən gedir. Eyni zamanda dünyada hələ də davam etməkdə olan 50 aktiv münaqişə ocağı var. Ukrayna qeyri-qanuni işğaldan və ərazilərinin aneksasiyasından əziyyət çəkir. Bu da ikinci dünya müharibəsinin əvvəlində Stalinin Baltikyanı ölkələrə hücum etmək və aneksasiya etmək üçün istifadə etdiyi ssenarini xatırladır. Latviya, Litva və Estoniya ilk dəfə Sovet İttifaqının ordusu tərəfindən işğal olunduqda, güya bu ölkələrin xalqları ölkələrinin Sovet İttifaqının tərkibinə daxil edilməsini xahiş etmişdir. Və bu şəkildə aneksasiya həyata keçirilmişdir. Ukraynada onun əraziləri ilə əlaqədar olaraq baş verən hadisələr isə eyni ssenarini və aneksasiyanın arxasında duran izahatları təkrarlayır və sanki bir komediyaya bənzəyir. Bu faciə olmasaydı və bu qədər insan tələfatı olmasaydı və insanlar əziyyət çəkməsəydi, bu komik olardı. Prezidentin dediyi isə odur ki, yaşadığımız parçalanmış dünyanı yaxşılaşdırmaq olar. Biz ən azından bizi ayıran o çatların dərəcəsini azalda bilərik.
İlk öncə biz fərqli nəzər nöqtələrinin, münasibətlərin və maraqların olduğunu qəbul etməliyik. Lakin bir araya gələrək çıxış yolunu tapmaq mümkündür. Lakin bunun da tələbləri var. Ən azından xoş məram, xoş niyyət olmalıdır. Məhz bu xoş məramın və xoş niyyətin olmaması bizim dünya miqyasında müşahidə etdiyimiz faciəvi fəsadlara gətirib çıxarır. Dünyada müəyyən prinsiplər qəbul olunub və beynəlxalq miqyasda birgə yaşayışın münaqişə olmadan və zor tətbiq etmədən mümkünlüyü ilə bağlı prinsipləri irəli sürməyə çalışan əhalinin xoş məramlı səylərindən sonra Birləşmiş Millətlər Təşkilatı təsis edilməsindən bəri nizamnaməsinə uyğun olaraq və insan hüquqlarının deklarasiyasından sonra bu prinsiplərin nədən ibarət olduğunu və qəddar və vəhşi dünyada yox, bəşəri və sivil dünyada yaşaya bilməmiz üçün nələrə əməl etmək lazımdır kimi məsələləri formulizə etməyə çalışmışdır. Yeri gəlmişkən, bəşəriyyətin vəhşi təbiət və yırtıcı heyvan kimi olmasını söyləmək, heyvanlar aləminə münasibətdə təhqiramiz bir ifadədir. Çünki bir çox ölkələr özlərini elə aparırlar ki, onların davranışı bəzi heyvanların təbii sağqalma instiktinin pozulması və qida zəncirinin bir hissəsi olması nəticəsində əldə etdikləri xüsusiyyətlərə bənzəyir. Latviyadan bir misal çəkə bilərəm. Sovet İttifaqı dönəmində Latviyada fermalarda norka yetişdirirdilər. Buna səbəb xəz dərisi istehsalının xarici valyutada yaxşı gəlir mənbəyinin olması idi. Bu norkalardan bəziləri fermalardan qaçmış, vəhşiləşmiş və minilliklər boyunca mövcud olmuş üzən adaları olan göldə məskunlaşmışdır. Yazda köçəri quşlar bu gölə gələrək burada yuva qurardı. Bu qaçmış norkalar quşların yuva qurduğu bu adaya gələrək bütün quşları öldürmüş və onların cəsədlərini orada buraxmışdır. Onlar quşları yeməmişdir. Bu, təbiətə qarşıdır. Bu, qida zəncirində yırtıcı olan cinslərə şamil olunan sağqalma instiktinə qarşıdır. Düşünürəm, eyni ilə bu şəkildə hərəkət edən ölkələr var. Digər insanları öldürmək istəyi insanın təbiətinə xas olan bir şeydir. Və bu, öz iradəsini digərlərinə güclə qəbul elətdirmək istəyən qüvvələr tərəfindən istifadə və sui-istifadə olunur. Güc, xüsusilə müdafiə üçün istifadə edildikdə legitim güc ola bilər, lakin ondan tamamilə sui-istifadə etmək də olar və biz bunu dünyanın bir çox yerlərində görürük. Beynəlxalq qurumlar tərəfindən ifadə və formalizə edilmiş prinsiplər qüvvədə qalır. Bütün apardığımız müzakirələrimizdə unutmamalıyıq ki, biz nəyisə yenidən ixtira etməməliyik. Biz dünyaya nə lazım olduğunu dəqiq bilirik. Dünyaya qeyd-şərtsiz olaraq bütün insanlara, kişi və qadınlara, müxtəlif irqi mənşəyi olan insanlara hörmət lazımdır. Bizə insanların inancları və nəyəsə mənsubluğu olmadan hörmət lazımdır. Fərdlərin vətəndaş azadlığı haqqında danışdıqda bu məsələ heç bir əhəmiyyət kəsb etmir. Bizim dünyamız elə bir dünya olmalıdır ki, orada ölkələr kateqoriyalara bölünməməlidir. Bu, George Orwell'in heyvan fermasına bənzəyir. Bu, fermada bütün heyvanlar bərabər hüquqlara malikdir, lakin bəziləri digərləri ilə müqayisədə daha çox hüquqlara malikdir. Böyük ölkələrin avtomatik şəkildə qonşu ölkələrin bahasına istədiklərini etmək imtiyazı yoxdur. Orta məktəb proqramında hətta adlarını görmədiyimiz, heç vaxt eşitmədiyimizə baxmayaraq, kiçik ölkələrin də hüquqları var. Onlar mövcuddur, biz bunu bilirik. BMT-nin Baş Assambleyasına nəzər saldıqda, çoxlu sayda belə ölkələrin olduğunu görürük
və əksəriyyətimiz heç onların adlarını da çəkə bilmir. Lakin onların hamısının, hər bir ölkənin yaşamaq hüququ var, kiçik, böyük və ya orta olmasından asılı olmayaraq. Onların ölçüsü xalqların özlərini idarə etmək hüququ baxımından əhəmiyyətli olmamalıdır. Xanımlar və cənablar, siz bura böyük həyat təcrübəniz ilə dünyanın bir çox yerindən təşrif buyurmuşsunuz. İstərdim ki, siz debatlarda səmimi və açıq iştirak edəsiniz. Əlbəttə ki, başqalarını təhqir etmədən, çünki biz burada nəzakətli bir cəmiyyəti təmsil edirik. Görünmək, eşidilmək və başa düşülmək arzusu insanın təbiətinə xas olan bir şeydir. Bu, insan təbiətinin müsbət tərəflərindən biridir. Lakin görünmək, eşidilmək və başa düşülmək istəyiriksə, biz bunu başqalarına diqqət yetirməklə də etməliyik. Başqasını görməklə, eşitməklə və başa düşməklə etməliyik. Növbəti günlərdə hamınıza məhsuldar debatlar arzu edirəm və ümid edirəm ki, irəli sürdüyünüz fikirlər reallıqda və tətbiq edildiyi zaman bəhrə verəcək. Çünki dünyada baş verənlər əsasən insan fəaliyyətinin nəticəsidir. Parçalanmalar insan fəaliyyəti nəticəsində olur. Onları da insan fəaliyyəti ilə aradan qaldırmaq və düzəltmək olar. Ümid edirəm, konfransımız uğurlu və çox maraqlı olacaq. Sonra Albaniya Respublikasının prezidenti Bayram Begay çıxış etdi. Hörmətli xanımlar və cənablar, cənab prezident, əziz dostlar, Global Bakı forumunda məni qəbul etdiyinizə görə minnətdaram. Mən prezidentə, bütün iştirakçılara, beyin mərkəzlərinə, o cümlədən müxtəlif xalqların və beynəlxalq təşkilatlarının təmsilçilərinə təşəkkürümü bildirirəm. Forumun işinə uğurlar arzu edən Bosniya və Hersegovina rəyasət heyətinin Serb üzvü Jelka Cvijanović Azərbaycanla əlaqələri yüksək qiymətləndirdiyini dedi. Bu tədbiri bir çox məsələlərin həlli üçün vacib platforma adlandırdı. Bosniya və Hersegovinanın sədrliyinin Serbiya üzvü kimi mən qeyd etmək istəyirəm ki, mən Azərbaycanla münasibətləri çox yüksək dəyərləndirirəm. Onlar dost münasibətlərdir və biz hesab edirik ki, bütün bu xoş məsab hava təbii ki, məxsusi xarakter daşıyır. Hesab edirəm ki, bu kimi forum əslində bütün həmin məsələlərin müzakirəsi üçün müvafiq bir məkandır. Multilateralizm böhranının aradan qaldırılmasına xidmət edə bilər və onların aradan qaldırılmasında biz müvəffəq ola bilərik. Və ən vacib ondan ibarətdir ki, bu kimi tədbirlər körpü sala bilər, bizim aramızda ünsiyyət yarada bilər və müxtəlif ölkələr və beynəlxalq iştirakçılar arasında tərəfdaşlığı təşviq edə bilər. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus uzun illər Ümumdünya Səhiyyə Təşkilatına və onun məramına dəstək vermiş Nizami Gəncəvi Beynəlxalq Mərkəzinə və Azərbaycana təşəkkürünü bildirdi. Mən öz çıxışıma Prezident Əliyevin göstərdiyi səyləri alqışlamaqla başlamaq istəyirəm. Mən 3300-dən artıq tibbi xidməti əhatə edən icbari tibbi sığorta vasitəsilə universal səhiyyə paketini doğru Azərbaycanın əldə etdiyi irəliləyişdən məmnunam. Mən həmçinin Azərbaycan hökumətinə və Azərbaycan xalqına təşəkkürümü bildirirəm ki, bu ilin sonunda COP29-a ev sahibliyi məsələsində siz öz rəhbərli keyfiyyətlərini göstərdiniz. Ümumdünya Səhiyyə Təşkilatı COP28-in tam bir gününü ilk dəfə olaraq səhiyyəyə həsr etmiş Birləşmiş Ərəb Əmirliklərinin ənənələrinə uyğun olaraq COP29-un gündəliyində səhiyyənin mühüm yerdə qalmasını təmin etmək üçün Azərbaycanın sədrliyi ilə işləməyini səmimiyyətlə arzulayıram. BMT Baş Katibinin siyasət üzrə müavini Guy Ryder COP29-un uğurla təşkil olunması istiqamətində Azərbaycanda görülən işləri yüksək dəyərləndirdiyini bildirdi. Azərbaycanda keçiriləcək COP29 da, bu da əlbəttə ki, qlobal miqyaslı bir qeyri-adi əhəmiyyətə malik olan BMT tədbiridir və biz BMT olaraq bu kimi tədbiri və ölkənizin bu sahədəki sədrliyini tam dəstəkləyirik. Birləşmiş Millətlər Təşkilatının qıç üzrə birgə proqramının icraçı direktoru Vinni Bianyima isə Azərbaycanın qoşulmama hərəkatına sədirliyi dövründə bu hərəkatın beynəlxalq arenada nüfuzunun artmasında ölkəmizin rolunu xüsusi vurğuladı.
Mən bu fürsətdən istifadə edərək Zatəllərə Prezident Əliyevi qoşulmama hərəkətinə canlandırma gətirdiyinə görə təşəkkürümü bildirirəm. Mən Prezidentin bununla bağlı planlarını, islahatlarını alqışlayıram. O, qoşulmama hərəkətində bunu etdi. BMT-nin Kiçisə qarşı olan təşkilatı əslində sədrliyin göstərdiyi səyləri yüksək dəyərləndirdi ki, qadınlar da qoşulmama hərəkatında xüsusi yer tutsun. Və bizim təşkilatımız Azərbaycan hökumətinin ev sahibliyi etdiyi qadınların səlahiyyətləndirilməsi və onların hüquqlarına aid olan beynəlxalq konfransa dəstək verdi. Həmin bu görüşün nəticəsi olaraq Bakı bəyannaməsi qəbul olundu. Həmin sənəddə qadınların dayanıqlı inkişafındakı xüsusi rolu qeyd edildi və o, qoşulmama hərəkatının bürosu tərəfindən qəbul edilmişdir. Forumun əhəmiyyətinə toxunan BMT-nin Sivilizasiyalar Alyansının ali nümayəndəsi Miguel Ángel Martínez, BMT-nin Sivilizasiyalar Alyansı ilə Azərbaycan arasında əməkdaşlıqdan məmnunluğunu bildirdi. Biz Azərbaycan ilə BMT-nin Sivilizasiyalar Alyansı arasındakı əməkdaşlıqdan gurur hissi duyuruq. Mən öz təşəkkürümü həmçinin Nizami Gəncəvi Beynəlxalq Mərkəzinə ifadə edirəm ki, onlar 11-ci Qlobal Bakı Forumunda iştirak etmək fürsətini yaratdılar. Qlobal Bakı Forumu ən tanınmış qlobal platformalarından birinə çevrilib və burada ən yaxşı beyin mərkəzləri bir araya gətirilir. Türk Dövlətləri Təşkilatının Ağsaqqallar Şurasının sədri Binəli Yıldırım Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın forum iştirakçılarına məktubunu oxudu. Azərbaycanın ərazi bütövlüyünü bərpa etməsinin Cənubi Qafqazda sülh və sabitliyin təmin edilməsində xüsusi rolunu vurğuladı. Biz Cənub Qafqaza nəzər salsaq, Cənab Prezidentin dəqiqliklə elə izah etdiyi kimi, son 30 il ərzində regionda nə baş verib, nəhayət ki, bütün Qarabağ bölgəsi işğaldan azad oldu. İndi isə biz artıq sülhə regionda çiçəklənməyə yaxınıq. Tarix baxımından belə bir mühüm dövrdə görürük ki, dünya müxtəlif məqamlardan keçir, dövrlərdən keçir, mərhələdən keçir. Buna görə Qlobal Bakı Forumu bizə elə bir fürsət açır ki, biz bir-birimizi ilhamlandıran müzakirələr aparaq, fikirləri mübadilə edək və qlobal parçalanmanın həll variantları üzərində düşünək. Böyük Britaniyanın baş naziri Rişi Sunakın forum iştirakçılarını ünvanladığı məktubu oxuyan Britaniyanın ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Fergus Old, COP29 kimi mötəbər tədbirin ölkəmizdə keçirilməsinin böyük əhəmiyyətə malik olduğunu qeyd etdi və bu tədbirin iqlim dəyişiklikləri ilə bağlı müzakirələrə yeni nəfəs gətirəcəyinə diqqət çəkdi. Bakı noyabrda COP29-a ev sahibliyi edəcək və bütün dünyanın nəzəri heç zaman olmadığı qədər Azərbaycana yönələcəkdir. Bilirəm ki, ölkəniz bu çağırışın öhdəsindən layiqincə gələcək və ənənəvi qonaqpərvərliklə mükəmməl tədbir təşkil olunacaq. Dubayda COP28 çərçivəsində keçirilmiş qlobal dəyərləndirmə təcili fəaliyyətə ehtiyac olduğunu nümayiş etdirdi. Bu il razılaşdırdığımız iddialı öhdəliklərin həyata keçirilməsi baxımından diqqət Azərbaycanda olacaqdır. Birlikdə biz mərhələli şəkildə yanacaq enerji növlərindən və davamlı kömür istifadəsindən imtina yolu ilə enerji keçidlərini irəlilətməni və qlobal tullantıları azaltmalıyıq. Böyük Britaniya hər bir COP tədbiri zamanı əvvəlki ilə müqayisədə daha iddialı hədəflərin qarşıya qoyulması üçün Azərbaycanın Birləşmiş Ərəb Əmirlikləri və Braziliya əlaqələndirilmiş şəkildə fəaliyyət göstərmək bilməsi imkanını alqışlayırıq. Biz bu tədbirə hazırlıq mərhələsində COP26-nın Glasgow-da keçirilməsi ilə bağlı əldə etdiyimiz təcrübəni Azərbaycanla bölüşməyə hazırıq. Böyük Britaniya və Azərbaycan arasında olan əlaqələr qarşılıqlı firavanlıq və təhlükəsizlik maraqları naminə dərinləşməyə və genişlənməyə davam etməkdədir. 2024-cü ilin sonuna doğru
COP tədbirinin Bakıda uğurla keçirilməsini dəstəkləmək üçün Böyük Britaniya yanınızda olacaqdır. Ümid edirəm ki, o vaxta qədər siz Ermənistanla davamlı sülhə nail olacaqsınız və biz iki ölkəmiz arasında tərəfdaşlıq və əməkdaşlığın yeni dövrünə qədəm qoya biləcəyik. Daha sonra Türk Dövlətləri Təşkilatının Ağsaqqallar Şurasının sədri Binəli Yıldırım Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə xatirə hədiyyəsi təqdim etdi.